ARB televiziyasının aparıcısı Nazilə Səfərli canlı yayımda olarkən maraqlı məsələyə toxunub. O, General Polad Həşimovun ailəsinə baş çəkərkən evdə kondisionerin olmadığını görüb. Səhər gün evə kondisioner alıb göndərib. Generalın şəhid anası isə heç kimdən hədiyə götürmədiyini vurğulayaraq hədiyəni geri göndərib. Nazilə Səfərli bundan məyus olsa da şəhid anası ilə qürur duyduğunu canlı yayımda dilə gətirib. Nazilə Səfərlinin bu məsələni ictimailəşdirməsi sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Şairə Nazilə Səfərli şəhid general Polad Həşimovun anası ilə foto paylaşmasını, onlara hədiyə kondisioner göndərməsini tənqid edənlərə münasibət bildirib. Bir-birimizə düşmən deyilik axı, niyə bir-birimizi incidir, reklam tuturuq, ağlım yerindədir, psixi problemim yoxdur, nə paylaşdığımı bilirəm. Gecəsi ilə şəhid qapısına getmişdim və hava isti idi. Fikirləşdim ki, millət gələcək, isti olmasın, hədiyə göndərdim, geri qaytardılar, öz də geri qaytarmayıb, deyib ki, evdə adam çoxdur, bunu qoymağa yerim yoxdur. Həm də evdə kondisioner olub mən görməmişəm. Anamıza dedim, səndən küsmüşəm, payımı geri çevirdin. O da qayıtdı ki, pay geri çevirmərəm, evdə adamlar çox idi. Dada, özə gecə ilə getmişəm, paylaşmışdım da bunu. Mən bəyəm, devlət başçısı ev verəndən sonra kiməsə kondisioner hədiyə eləmişəm ki, mən bu qədər belə başa düşdüzən demək istəyirəm, adam ölkə başçısına sayıqsızlıq eləyər. Siz nə danışırsınız? İnsanları niyə incidirsiniz? Niyə bilib-bilmədən danışırsınız? Mən getmişəm gecə ilə, hələ sabah dəfn olacaqdı. Generalın qapısından getmişəm, gördüm istidir. Sağa baxdım, sola baxdım, fikirləşdim ki, sabah bura millət axacaq. İnsanlar istidə qalmasın. Allah hər kəsin ürəyinin payını versin, mən bir söz demirəm. O niyyətlə ora göndərdim hədiyəsini. O da götürməyib yox. Deyib ki, bu dəqiqə evdə adam çoxdur. Yəni, bu dəqiqə bunu qoymağın yeri yoxdur. Və dedi ki, evdə var kondisioner, sən görməmsən. İkinci dəfə mən gedəndə dedim anamıza. Dedim, küsmüşəm səndən, ana. Sən niyə mənim payımı geri çevirmişsən? Dedi, bala, mən pay geri çevirmərəm. Mənim üçün bir qənd də hədiyədir. Mən elə adam deyiləm. Sadəcə burada adamlar çox idi. Yəni, burada ayıplı nə var, mən onu anlamadım. Şişirdəcək nə var, mən onu anlamadım. Bəzi səhvələr yazır ki, bu bir travmadır. Kimsə Bodrumda, Antalya'da, İstanbul'da oturub, skuterlərdə, gəmlərdə gəzib, Azərbaycana bir qrup öz ağılda insana göstəriş verir ki, filan kəsi vurmaq lazım, nə ilə vuraq, bununla vuraq. Bunu eləməyin. Göz qırpımındadır ömür. Həyat göz qırpımındadır. Adam bilmir öz hayına qalsın, öz canına ağlasın. Adam bilmir dostunun canına ağlasın. Ay, sizə qurban olum. Bu ölkənin şəhidi varsa, bu vətəndir.